Buraxılışımız davam edir. Kökəmizdə taxıl biçini artıq yekunlaşmaq üzrədir. Hazırda biçin dağlıq ərazilərdə aparılır. Bu prosesdə xüsusi dağ kombaynlarından istifadə edilir. Usarda da taxıl tədarükü mühtəşəkil şəkildə davam etdirilir. Məhsuldarlıq da yaxşıdır. Artıq 15 gündür ki, Qusar rayonunda taxıl biçininə start verilib və biçim prosesi rayonun aran hissələrində yekunlaşıb. Hazırda proses dağlıq ərazilərdə davam etdirilir. İndi ən çətin relifə malik dağlıq ərazilərdə də biçin aparmaq asanlaşıb. Bu ötən il ölkəmizə gətirilən yeni nəsil daq kombaynlarının dağlıq və dağətəyi ərazilərdə taxıl yığımına cəlb edilməsi nəticəsində mümkün olub. Fermerləri sevindirən bu mövsüm məhsuldarlığının yüksək olmasıdır. İlham Vələdov deyir ki, bu ərazilərdə dəmiyə şəraitində yetişdirilən taxılın məhsuldarlığı yüksəkdir. Hər hektardan 40 sentner. Səbəb o, ondan öterdi ki, Beş aqrotexniki qaydalara hamısına riayət etmişik. Şu vaxtı vaxtında yer etmişik. Çox sağ olsun bizə Kənd Təsərrüfat Nazirliyi. Bizə kibrləri vaxtı, vaxtında hamısını çatdırıb, hamısını necə lazımdır görmüşük hamısı işləri. Məhsuldarlığın yüksək olması havaların əlverişli keçməsi, həm də əkin sahələrinə yerli iqlim şəraitinə uyğun taxıl sortlarının əkilməsi ilə də əlaqəlidir. Təcrübəli təsərrüfatçıların əsas hədəflərindən biri də torpaqlardan səmərəli istifadədir. Artıq biçin aparılan sahələrdə yayışılma da başlanılıb. Biçindən sonra biz e, saman bağlayırıq, pres bağlayırıq, e, sahələri hamısı təmizləyirik, malqara və pres bağlayı aparırıq yanğın zədə olmasın deyənə təhlükədən qoruyuruq onu. Qışlayıb saxlayırıq sahəni sentyabrın axırına, oktyabr ayına kimi, sonra diski vurub əkin başlayırıq təzədən. Hazırda məhsulun sahələrdən tez və itkisiz yığılmasını təmin etmək üçün qonşu rayonlardan əlavə olaraq 30 kombayn cəlb edilib. Hazırda zəmilərdə 80-dən çox taxıl biçən kombayn biçin aparır. Bu il rayonda 23.085 hektar sahədə taxıl biçərilib. Hal-hazırda buçıran aparılan sahədə məhsullarlıq 36 sentmərə yaxındır. Rayan üzrə, rayon üzrə buğda məhsulu üzrə orta məhsuldarlıq 32 ton 0.5 sentdir. Arpa məhsulu üzrə isə 29 ton 0.2 sentdir təşkil edir. Ümumi rayon üzrə bitkilən 14860 hektar ərazidən 47500 tona yaxın məhsul əldə olunur. Qeydicək Federasiya üzrə taxıl sahələrinin 90% - ndən çoxunda taxıl tədarükü yekunlaşıb. Sahələrdən 2 milyon 800 tondan artıq məhsul yığılıb. Ölkə üzrə orta məhsuldarlıq hazırda 32,2 sentner təşkil edir. Bitcinin 10 gün ərzində tam yekunlaşacağı gözlənilir. Elnur Teymirov, Elçin Qurbanov, Rəyəbənn Yarlı, Xəbərlər. Qurbanov